Qan çatışmazlığı, yəni qan azlığından yaranan xəstəliklərdən bir də anemiyadır. Anemiyanın simptomları: gözlərdə saralma, dəridə solğunlaşma, nəfəs darlığı, sürətli ürək döyünmələri, anqina, ürək ağrısı dandan sonra əzəllərdə zəiflik və s. Qanda qan hüceyrələrinin sayının yaxud da qanın ümumi həcmində eritrositlərin və hemoqlobinin miqdarının azalması ilə səciyyələnən bir xəstəlikdir. Eritrositlər qırmızı qan hüceyrələridir. Hemoqlobin isə insan daxil olmaqla onurğalı və bəzi onurğasız heyvanların qanın tərkibində dəmir olan qırmızı pigmentə deyilir. Dünyanın 1/4 hissəsi bu xəstəlikdən əziyyət çəkir. Bu xəstəliyin, yəni anemiyanın əlaməti ləri isə e, yorğunluq, nəfəs darlığı, hərəkət e, fiziki hərəkətə həvəsin olmaması və s. yalnız eritrositlərin deyil, həm də leukosit və trombositlərin azalması ilə də müşahidə olunur e, anemiya. E, hər kəs öz sağlamlığına ciddi fikir verməlidir, e, düzgün qidalanmalıdır ki, bu cür xəstəliklərə yol olmasın.